Salam değerli tələbələr. 5 noyabr 2023-cü ildə Master nömrə 1 tədris mərkəzində keçirilən sınav imtahanından informatika suallarının izahını sizə təqdim edəcəm. İzahı təqdim edən Master nömrə 1 tədris mərkəzinin informatika müəlliməsi Aytən müəllimə olacaqdır. Gəlin vaxt itirmədən sualların izahına keçid alaq. Beləliklə, 26 nömrəli test tapşırığı. 26 nömrəli test tapşırığında bizə deyilir ki, Xarici yaddaş qurğusunu seçin. Flash yaddaş. Flash yaddaşı çox tələbələr flash kartla qarışdırır. İnşallah flash yaddaş flash kart deyil. Flash yaddaş ROM'un, yəni daimi yaddaşın dəyişdirilə bilən halına deyilir. Ona bəzən EPROM da deyilir. Yəni flash yaddaş ROM'un dəyişdirilə bilən halıdır və daxili yaddaşlara aiddir. Register yaddaş. Register yaddaş mikroprosesorun daxilində yerləşir, 0 və 1 kodları ilə işləyir, ən sürətli daxili yaddaşlardan biridir, yəni xarici yaddaş deyildir. Sonra CMOS. CMOS sözü bateriya formasında olub, öz daxilində enerjisi var və kompüterdə vaxtı, tarixi, konfiqurasiyanı, BIOS-dakı dəyişiklikləri yadda saxlamaq üçün istifadə olunan daxili yaddaşın bir növüdür. Və video yaddaş. Video yaddaş daxili yaddaş olub, monitorda olan görüntü üçün önəmli olan yaddaş qurğularından biridir və daxili yaddaşdır. Beləliklə bizim doğru cavabımız olur sərt disk. Sərt diskə hard disk də deyirlər və yaxud HDD də deyirlər. Winchester də adlanır. Həcmcə böyük olan terabaytlarla ölçülən xarici yaddaş qurğularından biridir. Yəni doğru cavabımız olur D variantı. Gəlin keçək 27 nömrəli tapşırığa. Deyir ki, ASCII kodlaşma cədvəlində yerləşən ən sonuncu simvolun kodunun kiril say sistemində olan yazılışını tap. Uşaqlar, bilirik ki, ASCII kodlaşmasında ümumi belə deyək, simvol kodlarının sayı 256 dənədir. Amma bu kodlar say olaraq sıfırda başlayır və 255-də bitir. Yəni sıfırdan 255-ə qədərdir. Say olaraq 256-dır, amma sıfırdan başladığı üçün sonuncu simvol kodumuz 255-də bitir. Bizə deyir ki, sonuncu simvolun kodunun ikili say sistemidir. Deməli, bizim 255 ədədimiz sonuncu kodumuz onluq say sistemində olan ədəddir və deyir ki, ikili say sisteminə çevirin. Deməli, 255 ədədini onluqdan ikiyə çevirməliyik. İki yolla izah edə bilərsiniz. Onluq say sisteminə, ikili say sisteminə keçmək üçün bölmə üsulu, yəni 255 ədədini ikiyə bölərək edə bilərsiniz. Bu biraz daha çox vaxtınızı ala bilər. Bir də qüvvət üsulu var onluqdan ikiyə keçmək üçün. 255 ədədini 2-nin qüvvətlərinin cəmi şəklində göstərir. 255 ədədinin tərsində 2-nin ən böyük qüvvəti 128-dir, yəni 207. Sonra baxırıq ki, 255-i tamamlamaq üçün hansı qüvvətləri düzək. 64, daha sonra 32, daha sonra 16, daha sonra 8, yəni bunları toplasaz, daha sonra 4, daha sonra 2 və daha sonra 1. Yəni bu qüvvətlərin hamısını cəmləsəz 207-dən ta ki 200-ə qədər hamısı sizə 55 ədədinin cəmini verəcək. Yəni ya bölməklə gedib tapa bilərsiniz, ya da bu yolla bütün qüvvətlərin cəmi 207-dən başlayaraq 255-i verir. Yəni toplasaz bu ədəd alınır. İndi bu mövcud olan qüvvətlər hansıdır? Burada 207 var, 206 var, 205, 204, daha sonra 203, 202, 201 və 204. Deməli, qüvvət üsulunda qayda necədir? Cəmləmə formasında göstərdikdən sonra ikinin hansı qüvvətləri varsa yerinə bir yazırsınız. Deməli, onların əmsalı birdir ki, vurulub qüvvətin özü qalır. Amma hansısa qüvvətlər ortada yoxdursa, deməli onlar sıfıra vurulub ki, yoxdur. Yəni onların əmsalını sıfır yazsınız. Ən böyük qüvvətimiz 207-dir. 200-ə qədər gedək. Hansı qüvvətləri ardıcıl görürüksə yerinə bir yazacağıq. Hansını görmürüksə yerinə sıfır yazacağıq. 207 var, yerinə yazıram 1. 206 da var, 205 də var, 204 də var, 3 də var, 2 də var, 201 də var, 204 də var. Vəssalam. Deməli, bizim ikili say sistemində olan ədədimiz tapdığımız ədəddən ibarətdir. Yəni gördüyünüz kimi burada 8 dənə 1 var. Gəlin baxaq görək cavab variantlarında 8 dənə 1 olan hansı cavabdır? Doğru cavabımız olur B variantı. Buyurun, deməli 27-nin cavabı B-dir.
Daha sonra 28 nömrəli test tapşırıb. Giriş qurğusunu seçin. Deməli, B variantında plotter görürük. Plotter printerin daha bir böyük versiyasına deyilir. A0, A1 tipli böyük kağızlar, reklam afişaları, xəritələrin çap üçün istifadə olunur çıxış qurğusudur. Həmçinin printer A3, A4 tipli kiçik ölçülü kağızların çap üçün istifadə olunur çıxış qurğusudur. Proyektor görüntünü ekrana ötürür. Yəni belə deyək, ekranda olan görüntünü daha doğrusu bizlere ötürür. Yəni görüntünü bizə ötürən qurğudur. Yəni xariz etmə qurğusudur. Monitor da həmçinin görüntünü bizə ötürmək üçün olan xariz etmə qurğusudur. Yəni bunların hamısı xariz etmə qurğularıdır. Söhbət mikrofondan gedir, giriş qurğusu olaraq. Mikrofon səsi daxil edirik mikrofona, yəni giriş qurğusudur. Doğru cavabımız olur A variantı. Daha sonra aşağılar. Mikroprosessorun əsas xarakteristikalarına aid deyil. Gəlin ilk öncə mikroprosessorun nə olduğuna baxaq. Mikroprosessor, prosessor və yaxud onu CPU da adlandırırlar. Central Processor Unit. Mikroprosessor kompüterin beyni olub, hesab, məntiq və idarə etmə qurğusu adlanır. Kompüterdə olan önəmli qurğulardan biridir. Ana plata üzərində yerləşir. Onun bir sıra xarakteristikaları var. Misal üçün, mərtəbəlilik. Mərtəbəlilik vahid zamanda emal olunan bitlərin sayına deyilir. O mikroprosessorun əsas xarakteristikasıdır. Sonra da onun orada əmrlər toplusu var. Bu da mikroprosessorun xarakteristikasıdır. Takt tezliyi, vahid zamanda emal olunan əməliyyatların sayıdır. Gigahertzlərlə ölçülür və yaxud megahertzlərlə ölçülür. İşçi gərginliyi, bundan başqa keyfiyyətdaşın tutumu və sair tipli xarakteristikaları var. Burada doğru cavabımız uşaqlar D variantıdır. Çünki D variantı, yəni iş etibarlılığı mikroprosessorun əsas xarakteristikası deyil. İş etibarlılığı kompüterin əsas xarakteristikasıdır. Kompüterin vahid zamanda öz xassələrini saxlamaq qabiliyyətinə deyilir iş etibarlılığı. Yəni mikroprosessora aid anlayış deyil. O kompüterin əsas xarakteristikasıdır. Ona görə də doğru cavabımız olacaq D variantı. Aha. Keçək növbəti suala uşaqlar. 30 nömrəli sual. 30 nömrəli sualda bizə deyir ki, uyğunluğu müəyyən. Qida bloku. Uşaqlar, qida bloku nədir? Qida bloku kompüteri elektrik enerjisindən təmin edən qurğuya deyilir. Cavablara baxıram. 1-ə Y bəndi uyğundur. Sonra portlar. Portlar periferiya qurğularını kompüterə qoşmaq üçün olan yuvalara deyilir. Gündəlik həyatımızda USB, LPT, VGA, HDMI bir sıra portları tanıyırıq. 2-yə B bəndi. Və pinlər siqnalların ötürülməsini təmin edən naqillər yığınına deyilir. Yəni 3-ə də olur A bəndi. Gəlin digərlərinə baxaq. Vaxtın ləngiməsi və vaxtın ölçülməsini təmin edir. Uşaqlar, bu sayğacın tərifidir. Əgər verilsəydi götürərdik. Xarici qurğuların işini idarə edən mikroskem. Xarici qurğuların işini idarə edən mikroskem deyəndə söhbət kontrollerdən gedir. Yəni bu kontrollerin tərifidir. Misal üçün, daxili qurğuların işini idarə edən mikroskem desək, onda söhbət chipsetdən gedərdi. Bizdə olacaq 1-ə Y bəndi, 2-yə B bəndi, 3-ə də A bəndi. Yəni baxıram cavab variantlarına, doğru cavab B. Növbəti suala keçid alaq. Növbəti sualımız tələbələr 31 nömrəli test tapşırığı. Bir onluq say sistemində verilmiş 8 üstü 10 ədədini 16'lı say sisteminə çevirdikdə alınan sıfırların sayını tap. Neyləyəcək? 8 üstü 10 ədədini gəlin öncə sadələşdirək. 8 üstü 10'u uşaqlar belə yaza bilərsiniz. 8'i 2 üstü 3 yazsaz, 10 da üstündə 10 eləyəcək 2 üstü 30. Aha. 16'lı say sistemində çevirdikdə alınan sıfırların sayı. 16'lı say sistemi. Bilirik ki 16 riyazi cəhətdən 2 üstü 4'ə bərabərdir. Yəni biz nə edirik? 2 üstü 30. Bunun eni 30'dur. Əslində bir neçə yolla yanaşa bilərsiniz, amma ən sadə versiyasını sizə desəm, n ədədi əgər onluq say sistemində verilibsə, uşaqlar bunu 16'lıq say sisteminə çevirdikdə sıfırların sayı 3 sıfırların sayı 3 n bölünsün 4 düsturundan istifadə olunur. Desəz ki, bu düstur hardan çıxdı? Belə bir temanı xatırlada bilərəm sizə. Onluq say sistemində verilən n ədədini ikili say sisteminə çevirəndə n dənə 0 olur, bir dənə 1 olur.
Yani en dənə sıfır, 30 dənə olur orada sıfır. Çiftlikdən de 16'lığa çevirəndə sondan başlayarak 4-4 ayırırıq. Yani həmin o en sıfırların sayı o çiftlikdəki 4-4 ayırmaq da çiftlikdən 16'lığa keçəndə ayırdığımız 4. Yani 16'nın küsü 4. Ona görə yani ikiliyə çevirib bir də bunu icra eləməkdənsə birbaşa sizin üçün düstur yazsam en bölünsün 4 düsturundan istifadə olunur. Yadda saxlayın. Əgər en 4'e bölünməyən ədəd olaraq karşınıza çıxsa siz onda bölüb tam hissəni götürəcəksiniz. Tam neçə dənə düşürsə o qədər də sizin sıfırınız olacaq. İndi gəlin baxaq. Bizim ədədimiz 30'dur. Deməli, enimiz nədir? 30'a bərabərdir. Və en bölünsün 4. Yəni 30'u böləcəksiniz 4'e. 30'a 4'e böləndə bilirik ki, 7 tam düşür. 7 tam 4'teki artıq bizə o qalığı lazım deyil. Yəni 7 tam. Yəni sizin sıfırlarınızın sayı nə qədər olacaq? 7'den. Yəni doğru cavabımız olur. Y variantı. Buyurun. Daha sonra keçək 32 nömrəli test tapşırığına. 32 nömrəli test tapşırığında bizə deyilir ki, A 5'dir, B 8 olduqda alqoritmin icrasından sonra Y dəyişəninin qiymətini tap. İnşallah, bu tipli misallarda ilk öncə neynəməliyik? Misalın sağ tərəfində verilən şərtlər var. Siz ilk öncə şərtləri yoxlamalısınız. Gəlin, baxaq. A'ya 5 verirsiniz, B'ye de 8 verip şartları yoxlayırsınız. Şartların yerine koyaq. 5 böyüdü mü 8'den? Aydın məsələdir, xeyir. Düşdüz ikinci şartı. 5 kiçiydi mi 8'den? Bəli. Gəldik üçüncü şartı. 5 bərabərdir mi 8'e? Xeyir. Şartlar, hansı şart doğrudursa, həmin şartın önünde dayanan ifadəni götürüp hesablayırsınız. Bizim ifadəmiz hansı oldu? Y bərabərdir. A plus B. A'nın qiyməti 5'dir. B'nin qiyməti isə 8'dir. 5 üstəgəl 8 eləyir 13. Deməli, doğru cavabımız olur C variant. Buyurun. Daha sonra 33 nömrəli test tapşırıq. Deməli, 33 nömrəli test tapşırığında bizə verilib ki, Y bərabər A plus B plus C bölmə işarəsi bölünsün M plus N. Yəni bu formada yazım sizə daha da aydın olsun. Bir məsələsinin həll alqoritmini hansı strukturlarla və ya hansı strukturla qurmaq olar? İndi baxaq. Qarşımıza bir kəsr funksiyası çıxıb. Əslində kəsr funksiyasında riyazi cəhətdən həmişə problem kəsrin aşağı hissəsində, yəni məxrəcində olur. Çünki riyazi cəhətdən kəsrin məxrəci sıfır ala bilməz. Çünki riyaziyyatda sıfıra bölmə yoxdur. Amma kəsrin məxrəcini artıq burada araşdırmağa bir ehtiyac qalmır. Nəyə görə? Bizə mötərizənin içində belə bir məlumat verilib əlavə olaraq. Yazıb ki, n və n natural ədədlərdir. Riyaziyyatdan yadımıza salsaq, natural ədədlər sıfır olmayan, mənfi olmayan, sadəcə sayıla bilən ədədlərə deyilir. Yəni 1, 2, 3, 4, 5 və s. Üzü sonsuzluq. Yəni natural ədədlər tam olan müsbət ədədlərdir. Yəni tanıdığımız 1, 2, 3, 4, 5 və s. Üzü sonsuzluq. Yəni bizim artıq kəsrimizin sıfıra düşmə ihtimalı yoxdur. Çünki m də müsbət ədəddir, n də müsbət ədəddir. İki müsbət ədədin cəmi də müsbət ədəd olur. Ona görə natural ədəd verildiyinə görə bizim kəsrimizin məxrəci heç bir zaman sıfır ola bilməz. Sıfır ola bilmədiyi üçün deməli bizim hesablayacağımız funksiya adi bir şərti olmayan sadə bir funksiya halına gəlib çıxır. Yəni sadə bir funksiyadırsa, şərt yoxdursa, əlavə olaraq yanında parça, hansısa bir intervallar filan verilməyibsə, yəni dövrə alqoritmində əlavə əlaməti verilməyibsə, deməli bizim funksiyamız sadə bir funksiyadır. Adi qoyub hesablamaq lazım olan. Yəni söhbət xətti alqoritmindən gedir. Doğru cavabımız olacaq C variantı. Bu qədər. Amma n və n natural ədədlər olmasaydı, misalsın tam ədəd olsaydı, və yaxud naturallıq haqqında bir şey bizə verilməsəydi, desəydi ki, tutaq ki, tam ədəddir, mənfi ola bilən ədədlərdir. Hə, o halda biz şərt qoymalıydıq ki, M ilə N ilə arasında toplayanda sıfıra bərabər olmasın. Bu halda budaqların alqoritmi haqqında fikirləşə bilərdik. Amma bizim artıq bu haqda fikirləşməyimiz üçün heç bir səbəb qalmadı. Çünki M ve N natural ədəddir, yəni müsbət sayıla bilən bir ədəddir. Məxrəci isə sıfır olmayacaq, yəni söhbət xətti alqoritmindən gedir. Doğru cavabımız C-dir uşaqlar. 34 nömrəli test tapşırıq. 34 nömrəli test tapşırığında bizə deyilir ki, onluq say sistemində verilmiş 170 ədədi, deməli 170 ədədi verilib onluq say sistemində.
Bir 16'lı sayı sistemi de yazdı. Demeli biz bunu hara çevirmeliyik? 16'lı. 10'lu sayı sisteminden bütün sayı sistemlerden keserken həmin sayı sisteminin əsasına bölürük. Yəni 170 ədədini neyniyəcəyik? Böləcəyik 16'ya. 170 ədədinin içərisində 16, 10 dəfədir uşaqlar. Eləyir 160. Qalıq qalır burada 10. Və natamam qismətdə də 10 alınır. Amma təəssüf ki, bəzən uşaqlar burada çoxu səhv edir. Yadda saxlayın. Diqqətli olun. Əgər siz 16'lı sayı sisteminə keçid almışsınızsa, 16'lı sayı sistemində olan tərkib bunlardır. 0-dan 9'a qədər ədədlər, daha sonra A hərfi, B hərfi, S, D, Y və F. Amma bilməliyik ki, A 10'dur, B 11'dir, S 12'dir, D 13'dür, Y 14'dür, F de 15'dir. Artıq bizdə 10-10 alındığı üçün A götürüb yazmalıyıq bunların yerinə və bunlarda yanaşı düşsək, axırdan əvvələ doğru söhbət AA ədədindən gedir. Yəni doğru cavabımız olacaq D variant. Buyurun əziz tələbələr. İndi isə 35 nömrəli testə baxaq. 35 nömrəli testdə bizə yazıb ki, A və B bir-birindən fərqli rəqəmlərdir və BA, B 2 ədədi verilib. Mötərizə sərsində də yazılıb ki, bu 4 rəqəmli ədəddir. Və cavabı da verilib 9-10'luqda. Bizə deyir ki, bu ifadənin cavabını tap. Deməli uşaqlar, mən görürəm ki, mənə bir ədəd verilib. İkili sayı sistemində. Gəlin ilk öncə yada salaq. İkili sayı sisteminin tərkibində hansı simvollar var? 0 və 1 simvollar, düzdür? Və burada da bizə yazılır ki, A və B bir-birindən fərqli rəqəmlərdir. İkili sayı sistemində ədəd, əgər bir ədəd qarşınıza çıxıbsa, deməli, bu ədəd ya 0'dır, ya 1'dir. Biz də bilirik ki, riyazi cəhətdən ədəd 0'dan başlamır. Deməli, aydın məsələdir. Burada nə almış olacaq, nə görmüş olacaq? B bərabər olacaq 1'ə, A bərabər olacaq 0'a. Çünki ikili sayı sisteminin başqa bir seçimi yoxdur uşaqlar. İkili sayı sisteminde ya 0 var, ya 1 var. Ədəd də bizə yazılıb ki, 4 rəqəmli ədəd. 4 rəqəmli olması üçün ədəd 0'dan başlamır. Deməli, avtomatik B 1'dir, A da məcburən 0'dır. Çünki axı bir-birindən fərqli ədəddir. İkili sayı sisteminde zaten 2 dənə simvolu var, 0 və 1. Vəssalam, siz A və B'ni tapdınız. A 0'dır, B 1'dir. Vəssalam, indi ifadəni qoyun hesablayın. Yazılıb ki, 6 vurulsun B, vurulsun A. Yazıram, 6 vurulsun B, yəni 1, vurulsun A, yəni 0. Üstəgəl, 3 AB, 3 vurulsun 0, vurulsun 1 və üstəgəl 8. Vəssalam, bu da bərabərdir. 0'a vurma var burada, burada da 0'a vurma var. Deməli, sizin doğru cavabınız nə olacaq? 8. Vəssalam, doğru cavabınız olur D variantı. Yəni, ilk baxışda sizə çətin görünə bilən bir sual olsa da, amma siz sadəcə BAB, BAAB ədədinin belə deyək ki, ikili sayı sistemində olduğu diqqətinizi çəksə, əslində rahatlıqla vəziyyətdən çıxa bilərsiniz. Yəni, ikili sayı sistemində isə bir ədəd ya o sıfırlardan təşkil olunub, ya da birlərdən. Burada da A ilə B fərqli olduğu üçün, deməli, biri sıfırdır, biri birdir. Vəssalam, heç sənin B-nin bir A-nın sıfır olmağını belə düşünməyinə ehtiyac yoxdur. Çünki burada hasil, lap A bir olub, nə bilim B sıfır olsun. Yəni ümumən bir fərq kəsb eləmir. Çünki ikisindən biri sıfırdır. Deməli bu da sıfır olacaq hasil olduğuna görə. Bu vurma işarəsidir uşaqlar. Bu da sıfır olacaq. Deməli burada bir dənə qalacaq? 8. Yəni sizin doğru cavabınız olur D variantı. Nəzərinizdə olsun. 36 nömrəli test tapşırıq. Alqoritmin xassələrinə aid deyil. Alqoritmin xassələrinə aid deyil. Uşaqlar, alqoritmin hansı xassələri var? Gəlin onları ilk öncə hazırlayaq. Alqoritmin müəyyənlik xassəsi var. Ona deterministik de deyirlər. Alqoritmin diskretlik xassəsi var. Daha sonra alqoritmin kütləvilik xassəsi var. Daha sonra alqoritmin nəticəvilik və ya sonluluq xassəsi var. Bizə deyir ki, alqoritmin xassələrinə aid olmasın. Deməli, olmayanlar obyektivlik, obyektivlik informasiyanın xassəsinə aiddir uşaqlar. Dövrülük alqoritmin növüdür, xassəsi deyil. Aktuallıq da cari zamana uyğunluq dərəcəsi olub informasiyanın xassəsidir. Yəni doğru cavabımız 1'dir, 3'dür, 5'dir. Çünki bizdən deyilləri sorur. Yəni 36 nömrəli sualın cavabı olur B variantıdır. Daha sonra uşaqlar, yəni davam edək. 37 nömrəli sual.
Solaris ve Norton Commander programları için oxşar olan variant hansıdır? Solaris əməliyyat sistemlerine aiddir. Solaris əməliyyat sistemidir. Norton Commander programı isə örtüş programıdır. Hətta kiməsə maraqlıdırsa, MS-DOS əməliyyat sisteminin örtüyüdür. Əməliyyat sistemi ve örtüş programları her ikisi sistem programlarına aittir. Hatta sistem programlarının baza hissesine aittir. Bildiğimiz gibi sistem programları ikiye bölünür. Baza ve servis. Hatta her ikisi sistem programıdır ve onun hatta baza koluna aittir. Gəlin cevablara baxaq. Antivirus değil, metin programı değil, servis değil, kes texnologiyası değil, söhbət gedir. C variantında. Daha sonra 38 nömrəli sual. Algoritmin icrasından sonra x plus y təmini tapın. Sualda diqqətli olun sizdən. X plus y təmini sorun. X'i 20 verib, y'i 20 verib. Gəlin yoxlayaq. X böyüdü y'dən. 20 uşaqlar böyüdü mü 20'dən? Aydın məsələdə xeyir. Düz olsaydı ondaya baxardız. Amma səhvdir. Səhv olanda biz getiririk. Əks halda. Əks halda bir dənə də şərt çıxır qabağımıza. 20 kiçikdir mi 20'dən? Yenə yoxlayırıq. Xeyr. Düz olsaydı ondan eləyərdik, amma yenə səhvdir. Səhv olduğuna görə gəlirik yenə hara? Əks haldaya. Əks halda da isə bir dənə ifadə çıxır qabağımıza. Y bərabərdir 5. Deməli biz bizə verilən alqoritmi həll elədik və sadəcə Y-in cavabını 5 tapdıq. X üzərində isə heç bir hesab aparmadıq. Çünki 20-20-dən böyüdü, əks hala gəldik. Böyük deyil, əks hala gəldik. 20-20-dən kiçikdir, yenə ödənmədi. Gəldik ən sonda olan əks hala. Yəni, buradan da Y-i 5 aldıq. Deməli, X üzərində heç bir hesab aparmadıq. Y-i 5 olaraq qaldı. Və salam. Sizdən isə X plus Y-i təmini soruşur. Yazıram, X plus Y. X dəyişmədi. Yəni, X nesi olaraq qalıb? Şalar. 20 olaraq qalıb. Y isə təzə qiymətini alıb. Bilmək ve dikkatli olmak lazımdır ki, algoritm eğer təzə bir qiymət alıbsa artık onu istifadə eləməlisiniz. Yəni 5. 20 əgər 5, onda cavab eləyir 25. Buyurun. Doğru cavabımız olur D variantı. Gəlin 39 nömrəli suala keçid alaq. 39 nömrəli sual. 39 nömrəli sualda söhbət gedir digitizer qurğusundan. Digitizer nə qurğusudur? Ona grafik planşet də deyirlər və digitizer, yəni grafik planşetin iki xarakteristikası var. Bir var onun seyrəlik qabiliyyəti. Digitizerin seyrəlik qabiliyyəti vahid olaraq LPI ilə ölçülür. Yəni bir düyüma düşən düyümda bir düyümdə 2 tam 54 santimetrdir. Bir düyüma düşən xətlərin sayı. Amma bizdən seyrəlik qabiliyyətini soruşmur. Bizdən işçi sahəsinin ölçü vahidini soruşur. Ona vahid olaraq düyüm vahidindən istifadə olunur. Yəni işçi sahəsinin ölçüsü, ekran ölçüsü də deyirlər onun adına. Söhbət düyümlardan gedir. Bir düyüm 2 tam 154 santimetre bərabərdir. Düyüm əlavə olaraq monitorun diaqonal ölçüsündə vahididir. Nəzərinizdə olsun. Digər cavablardan DPI. Bir düyüma düşen nöqtələrin sayı DPI Skynerdə karşımıza çıxan misal üçün ölçü vahididir. Bodla BPS isə modemlə bağlı olan vahidlərdir. Ümumi halda bilə bilərsiniz. Digitizerin işçi sahəsi dediyinə görə söhbət düyümdən gedir. Seyrəli qabiliyyəti desəydi B variantını götürərdiniz. Amma biz işçi sahəsi deyir. Ona görə doğru cavabımız Y variantı. Daha sonra 40 nömrəli sual. Bir əməliyyat sistemləri verilmiş variantı seçin. Əməliyyat sistemləri. Gəlin baxaq. Birinci Word 2019. Şuralar, Word 2019 mətn proqramıdır. Yəni tətbiqi proqramıdır. Opera browserdir və yəni internetə girmək proqramıdır. Bu da tətbiqi proqramıdır. Daha sonra Avira. Avira antivirusdur. Sonra System Information bu üçlüklərə aiddir. Sistem proqramlarının servis qoluna aiddir. Doğru cavabımız B variantıdır. Linux, Unix, MS-DOS, Windows, Android bir sıra testlərə düşən əməliyyat sistemləri var. Onlardan biri də Linux'dur. Nəzərinizdə olsun. Doğru cavab olur B variantı. Daha sonra 41 nömrəli sual. Aşağıdakı hökmlərdən neçəsi yanlışdır? Bizdən say sorur. Gəlin baxaq. Mikrofon vasitəsilə audio məlumatları bir kompüterə daxil edilir.
Bəli, uşaqlar, bu cavab doğrudur. Yəni, mikrofon bizim, belə deyək işte, səsimizi ona yazırıq, o səsimizi kompüterə ötürür. Yəni, doğru cavabdır. Flotellər qurulursa, barabanlı və planşetli olur. Bəli, bu da doğrudur. Klaviatura hərf rəqəm məlumatlarını deyir, kompüterdən xaric edir. Xeyr, uşaqlar, daxil edir. Yəni, bu cavabımız yanlışdır. Biz üstü götürəcəyik, yanlışları soruşuruz. Termiki printerlərdən daha çox barkodların, etiketlerin çapı için istifade olunur. Doğrudur. Termiki printerleri biz gündelik hayatımızda süpermarketlerde daha çok görə bilərik. Çekin çıxması zamanı, yani istiliği ayrılması hesabına orada çek xaric olunur. Biz götürürüz o çeki. Yani orada da görə bilərik. Termiki printerler için bu ifade doğrudur. Flatbed skanerlerin mənfi cəhəti odur ki, kitab, jurnal kimi izlənmiş vasitelerin bir sürətini daxil eləmək mümkün deyil. Bir şahlar, bu yanlış cavabdır. Uşaqlar, bu fikir yanlışdır. Çünki bu fikir flatbed skanerlərə aid olan bir fikir deyil. Bu fikir sheetfed skanerlər üçündür. Yəni onların mənfi cəhətidir. Flatbed skanerlərə ağıllı skanerlər deyirlər. Orada təsviri almaq üçün kağızı şüşə lövhə üzərinə qoyurlar və qapağını bağlayıb kompüterdə o təsviri alırlar, belə deyək. Yəni, burada olan sheetfed skanerlər olmalı idi. Yəni, bu cavabımız da yanlışdır. Yəni, 5 də yanlışdır. Bizdən soruşurdu ki, hökmlərdən neçəsi yanlışdır? Deməli, bizim hökmlərimizdən 2 dənəsi yanlış oldu. Üçüncü və beşinci 2 dənəsi, yəni doğru cavabımız olur B variantı. Daha sonra gəlin növbəti tapşırığa keçid alaq. 42 nömrəli sual. Bir cədvəldə ASCII kod cədvəlindən bir hissə verilmişdir. Və bizdən kiçik T gördüyünüz kimi simvolunun 16'lı kodu hansıdır? Yəni kiçik T simvolunun 16'lı kodunu soruşur. Gəlin baxaq. Demək uşaqlar, misalda bir neçə yolla yanaşa bilərsiniz. Gəlin keçək suala. T simvolunun 16'lı kodu. İlk öncə yadda saxlayın ki, hər zaman birinci hansı simvolu sizdən istəyirsə, həmin simvolun onluk kodun tapmalısınız. Daha sonra 16'lı kodunu tapmak zaten asan. İndi gəlin baxaq. Kiçik T-ni tapmağım üçün mənim birinci kərə böyük T-ni tapam. Mən də baxıram ki, A-nı verib 65. Və burada da görürəm ki, Y, əlifbada Y-dən sonra Z gəlir. 89'dan sonra 90 gəlib. Aşağıda da Y, Z, 121, 122. Deməli, bu kodlar ardıcıl, yəni bir-bir arta-arta gedirlər. A-nın kodu 65-dir. Buradan yazıram siz için. A-nın kodu, böyük A-nın kodu 65-dirsə, deməli, böyük B-nin kodu 66 olacaq. Böyük S-nin kodu da böyük S-nin kodu. Olacaq 67. Böyük S-nin kodu olacaq 67. Bunu tapdım. Cədvəldə ixtiyari, bu misalın həllini tapmaq üçün, nəyisə əzbərləməyə ihtiyac olmadan, ixtiyari hərfin böyüyü ilə kiçiyin hansı hərfi orada görürsünüzsə, eyni bir hərfin, böyüyü ilə kiçiyin. Misal üçün, mən baxıram ki, Y-in də, Z-in də həm böyüyü, həm kiçiyi burada var. Misal üçün, Z-i götürdüm. Deməli, buradan yazıram siz için. Böyük Z və kiçik Z. Uşaqlar, böyük Z-in kodu onluqla işləyirəm, 90'dır. Kiçik Z-in kodu isə 122'dir. Deməli, bunlar arasında uşaqlar, neçə dənə simvol var? 32 dənə, düzdürmü? Yadda saxlayın, əlifbada İxtiyari böyük hərflə eyni bir hərfin böyüyü ilə kiçiyi arasında simvol sayları eynidir. Yəni böyük Z ilə kiçik Z-in arasında nə qədər simvol varsa, böyük A ilə kiçik A-nın da arasında, böyük S ilə kiçik Z-in də S-nin arasında eyni qədər simvol olacaq. Yəni bizim böyük S-imizlə də kiçik S-imizin arasında da eyni, yəni 32 dənə simvol olacaq. Yəni bunlar sayı olaraq eynidir. Böyük S-nin kodunu da burada siz için tapdım. Yazıram buradan 67. İndi uşaqlar, kiçik S-nin kodu neçəymiş? Gördüyünüz kimi böyüğün üstünə 32 gəlib kiçiyi alır. Deməli 67 aralarında da 32. 67'nin de üstünə 32 gələcək, alacaq kiçik S-nin kodu. 67 üstəgəl 32. Neçəli uşaqlar? 99. Bu 67'nin üzerine geldim 32'ni. Çünkü gördüğünüz gibi bu uyğunluğa bakın göreceksiniz. Alınır 99. Deməli, ama bizim testin cavabı 99 deyil. Çünkü bizim aldığımız 99 onluq say sisteminde olandı. Deməli, biz tapdıq ki, kiçik S-nin kodu 99'dur. Ama hansı say sisteminde? Onluq say sisteminde. Bizden cavabı 16'lıq say sisteminde istiyor.
onluqdan 16'lığa keçəndə neynirlər? Bölürlər 16'yı. 99'u 16'ya bölsəz, düşür 6 dəfə, eləyir 96. Qalığımız 3 qalır. 6 da artıq 16'ya bölünmür deyə misal bitir. Və həmişə aşağılara diqqətli olun. Necə düzürük? Axırdan əvvələ doğru. Yəni bizim testin cavabı nə olacaq? Axırdan əvvələ, yəni 63. 16'lıqda. Və salam. Testimizin doğru cavabı olur. A variantı. Bu qədər. Gəlin növbəti testə keçid alaq. 43 nömrəli sual. Deyil, verilmiş alqoritm fraqmentinə görə dövrlərin sayını tapın. Sualı həmişə həll etməmişdən əvvəl şərtini oxuyun. Çünki sizdən misalın həllini soruşmuş. Sizdən dövrlərin sayını soruşur. Və mən burada 6 misallı fiquru görürəm. 6 misallı fiquru varsa bu dövrü alqoritmin modifikasiyalı növünə aiddir. Söhbət modifikasiyalı dövrü alqoritmindən gedir. Modifikasiyalı dövrü alqoritmində ümumi struktur necədir? Deməli, burada siz üçün mən özüm bir 6 bucaqlı fiquru çəksəm, modifikasiyalı dövrü alqoritmində 3 dənə element olur. Belə deyək, bir x, y, z kimi yazsam sizə. X olur başlanğıc qiymət, y olur son qiymət, z olur addım. Artan addım deyirlər z. Amma mən baxıram ki, məndə 2 dənə qiymət var, 3-cü qiymət yoxdur. Yadda saxlayın uşaqlar, əgər sizə 3-cü qiyməti verməyiblərsə, addımı verməyiblərsə, bu halda addımı bir qəbul edirsiniz. Yəni bir-bir artıra-artıra gedirsiniz. Sizin başlanğıc qiymətiniz verilib 2-dir. 2 sizin başlanğıc qiymətinizdir. Son qiymətiniz isə 4-dür. Addım da yoxdur. Deməli, addımı nə götürəcəksiniz? 1. Deməli, sizin i dəyişəniniz hansı qiyməti alacaq? 2-də başlayacaq, 4-ə qədər 2-ni alacaq. Bir vahid artacaq, 3 alacaq. Niyə bir vahid artıracağım? Yoxdursa atımı bir götürürük. Bir artıracağım və bir vahid artacaq, 4 alacaq. Sırf 4'ü çatdıq. Yəni, i 3 tane qiymət için hesablanacaq. Sizden de dövrlərin sayını soruşur. Yəni, dövrlərin sayını soruşmasaydı, hər bir i'ye göre bu S'leri hesablayıp, misalın cevabını alardınız. Ama sizden dövrlərin sayını soruşur. Yadda saxlayın. Dövrlərin sayı elə i'lerin sayı demektir. Yəni, modifikasiyalı algoritmdə i dəyişəninin neçə dənə qiyməti varsa, dövrlərin sayı da həmin qədərdir. Bizdə də i-nin neçə dənə qiyməti var? 2 var, 3 var və 4 var. Deməli, bunların sayı neçə dənədir? 3 dənə. Vəssalam. Deməli, biz bu misalı 3 dəfə dövr edəcəyik. Doğru cavabımız olur. B variantı. Buyurun uşaqlar. Daha sonra 44 nömrəli sual. Kompüterin işini təmin edən proqramlar necə adlanır? Uşaqlar, kompüterin işi. Gəlin baxaq. Tətbiqi proqramlar. Tətbiqi proqramlar biz insanların, istifadəçilərin işi ilə bağlıdır. İdarə edici proqramlar, əslində belə bir xüsusi bir idarə edici bir proqram anlayışı yoxdur. Yəni, iməniki bu kompüterin işini idarə edəsin. Belə bir xüsusi proqram anlayışı yoxdur. Baza proqramları, ümumiyyətlə, kompüterin işi ilə bağlı, ona xidmət göstərməklə bağlı əsas proqram təminatı sistem proqramlarıdır. Sistem proqramları iki yerə bölünür: baza və servis. Sırf kompüterin əsas işini idarə edən, yəni onun üçün daha önəmli olan hissə onun bazasıdır. Servis proqramları isə kompüterə əlavə xidmətlər göstərir, əməliyyat sisteminin imkanlarını genişləndirir və s. Bizdə isə kompüterin işi yazılıb, söhbət gedir baza proqram təminatından. Gəlin Y bəndinə də baxaq. Y bəndinə yazıb texniki xidmət proqramları. Uşaqlar, texniki xidmət proqramları servis proqramlarının içinə daxildir. Ona kompüterin diaqnostikası da deyirlər, texniki xidmət proqramları da deyirlər. Onun içərisində var test proqramları, xüsusi nəzarət proqramları belə formada bölünür. Yəni, gördüyünüz kimi bizdən onu da soruşmuş. Yəni, bizim doğru cavabımız oldu. Y variantı. Daha sonra 45 nömrəli sual. Bir doğru olmayan fikirləri seçin. Doğru olmayan. Dövrü alqoritmlər tam və natamam olmaqla iki yerə ayrılır. Xeyr uşaqlar. Dövrü alqoritmlərin sadə və mürəkkəb növü var. Bir də ön şərtli, son şərtli və modifikasiyalı növləri var. Tam və natamam budaqlanan alqoritmə aiddir. Yəni yanlış fikirdir. Alqoritm hər hansı məsələnin həlli üçün deyir, icrasını təlimatlandıran sonsuz sayda əmrlərdir. Xeyr, alqoritm sonlu olur, nəticəlisi olur. Yəni yanlışdır. Alqoritmin ən sadə təsviri deyir, alqoritmik dildir. Xeyr, alqoritmin ən sadə təsvir forması
təbii dillə təsvirdir. Ona sözlə təsvir də deyirlər. Alqoritmik dil uşaqlar ən yığcam təsvirdir. Misalsın, testdə sizdən ən əyani, ən geniş yayılmışı soruşsa, o isə blok sxemlə olan təsvirdir. Ən sadəsi isə sözləndi, təbii dilləndi. Yəni bu da yanlışdır. Sözlə təsvir deyir, alqoritmin kütləvilik xassəsini ödəmir. Bəli, bu doğrudur. Çünki sözlə təsvir hərənin, belə deyək, bir formada qurduğudur deyə, yəni konkret düstur, bir şəkil üzərindən qurulmayıb. Ona görə də hamı bunu anlaşmaya bilər. Ona görə deyirlər ki, kütləvilik xassəsi ödəmir. Son şərtli dövr alqoritmində dövr mütləq bir dəfə icra olunmalıdır. Bəli, uşaqlar. Son şərtlidə dövr mütləq icra olunur. Hətta son şərtli dövr alqoritmində şərtlərin sayı ilə dövrlərin sayı eyni olur. Ön şərtlidə isə dövr icra olunmaya da bilər. Ön şərtlidə şərtlər dövrlərdən bir vahid çox olur. Bizdən doğru olmayanlar soruşurdu. Birinci cavab, ikinci cavab və üçüncü cavablarımız səhv oldu. Testə də baxırıq, doğru cavabımız olur C variantı. Bu da belə. İndi gəlin keçək açıq suallara. Aha. Başlayaq açıq suallardan. Açıq suallar. 46 nömrəli sual. Gəlin keçək 46 nömrəli sual. Aha uşaqlar. 46 nömrəli sualımız açıq test tapşırıqlarımıza gəlin keçək. Deməli, 46 nömrəli sualda yazıb ki, enerjidən asılı olmayan daxili yaddaş qurğularını seçin. Və bu sözə diqqətli olun. Daxili yaddaş qurğuları. Birinci məhddə yazıb video yaddaş. Bəli, video yaddaş enerjidən asılı olan yaddaşdır. Video görüntünün ötürülməsi üçündür. Video yaddaşının əsas xüsusiyyətlərindən biri onun həcminin çoxluğudur. Yəni elektrik enerjisindən asılı olan yaddaşdır. Yəni birinci mənd deyil. İkinci yazıb daimi yaddaş. Daimi yaddaş ROM adlanır. Lori dildə desək, kompüteri Zavadskoy versiyasında istehsal olunanda üzərinə yazılan şeylər ROM-dur. Biz istifadəçilərdən və elektrik enerjisindən asılı deyil. Üçüncü, əməli yaddaş. Əməli yaddaş RAM adlanır. Müvəqqəti yaddaşdır. Enerjidən asılı olan yaddaşdır. Cari zamanda, yəni hal-hazırki anda aktiv proqram və verilənlərin dayandığı, istifadə olunduğu yaddaşa deyilər RAM və enerjidən asılıdır. Gəlirəm dördüncü bəndə. Sərt disk. Ümumilikdə xarici yaddaş qurğuları qalır. Enerjidən asılı deyil. Amma burada daxili yaddaş yazıb. Sual biraz bizi çaşdırır. Daxili yaddaş yazdığı üçün biz dördüncü bəndi götürmürük. Çünki sərt disk, yəni hard disk deyirlər ona, o xarici yaddaşdır. Ona görə biz doğru cavab olaraq olar ki, onu götürməyəcəyik. Və gəldim beşinci. Tumos. Tumos özünün öz daxilində bateriyası var. Bateriya formasındadır. Özünün öz daxilində enerjisi olduğu üçün xaricdən gələn enerjidən, yəni ümumilikdə elektrik enerjisindən asılı deyil. Və daxili yaddaşdır, enerjidən asılı olmayan daxili yaddaşdır və biz onu götürürük. Yəni doğru cavabımız 2 olacaq və 5 olacaq. Daha sonra 7 nömrəli suala keçid alaq. 47 nömrəli sual. Deyir, yaddaşda 9 bit yer tutan Y ədədinin ikili sayı sistemində yazışında olan birlərin sayı 32 onluq ədədinin ikili sayı sistemində olan birlərin sayından 3 dəfə çoxdur. Gəlin əvvəlcə tapaq görək bu 32 ədədinin onluq sayı sistemində olan 32 ədədin bu ikili sayı sisteminə çevrəndə görək bunun birlərinin sayı nə qədərdir? Birinci bunu tapaq. Birlərinin sayı. Çalar. Bizim belə bir temamız var idi. Kim bilmirsə, onları deyək. Düzdür. 32 onluq ədədini 2-yə bölərək də tez çevirə bilərsiniz. Amma qısa bir yolumuz var idi. Onluq say sistemində verilən üstü n ədədini ikili say sisteminə çevirəndə n dənə 0 alınırdı. N dənə 0 və 1 dənə 1 alınırdı. N dənə 0 və 1 dənə 1. 32 dənədir uşaqlar. 2 üstü 5-dir. Düzdür mü? Deməli, n-niz 5-dir. Deməli, nə olacaq? 5 dənə 0-ınız olacaq. 1 dənə 1-iniz olacaq. Bizə də yazıb ki, 32 onluq ədədinin yazışında olan birlərin sayından. Birlərimizin sayı 1 dənə. Deyir, birlərin sayından 3 dəfə çoxdur. Deməli, buradan sizin yazıram. Deməli, y ədədini.
İlgi ədədinin birlərinin sayı görə neçə olacaq? İlgi ədədinin birlərinin sayı. Yazıram bərabərdir. 1, 32 ədədinin olan birlərinin sayını 3 dəfə çoxdur. Bizim 32 ədədimizin de birlərinin sayı 1 dənədir. 1 dənədir deyil, 3 dəfə çoxdur. Dəfə nə deməkdir? Vurmaq. 3 dəfə çoxdursa, deməli İlgi ədədinin birlərinin sayı neçə dənədir? 3 dənə. Düzdür mü? Çünki 32-də bir dənə 1 var. Yəni ikiliyə çevirəndə birlərinin sayı 1 dənədir. İlgi ədədində isə, deyir bundan 3 dəfə çoxdur. Yəni bir dənə buradadırsa 3 dəfə çoxdursa vurduz 3-ə, elə də 3 dənə. Deməli siz Y ədədinin birlərinin sayını tapdınız. Y ədədinin birlərinin sayı oldu 3 dənə. İndi sualın ardını oxuyuram. Sualın ardında mənə deyir ki, Y ikili ədədinin, yəni ikiliyə çevirəndə aldığımız Y ədədinin Y ədədinin deyir ikili say sistemində deyir yazılışında olan sıfırların sayını tap. Sıfırların sayını soruşur sizden. Uşaqlar, demek biz bilirik ki, ədədi ikili say sisteminə çevirəndə, ədədi ikili say sisteminə çevirəndə, onun hansı ədədlərdən ibarət olur? Sıfır və birlərdən ibarət olur. Və biz birlərin sayını tapdıq. Tapdıq ki, birlərinin sayı neçə dənədir? Birlərinin sayı 3 dənədir. Demək uşaqlar, ümumi sayı 9-dursa, ümumi sayı 9-dursa, sıfırların sayı neçə dənə olacaq? 6 dənə. Aha, demək sıfırların sayı olacaq 6 dənə. Yəni lap yazılı formada da sizə yazsam, deməli burada biraz da yer açsam, deməli birlərin sayı tapmış. Birlərin sayı 3 dənədir. Bizdən sıfırlarının sayını soruşur. 9 bit uşaqlar, 9 bit. Ümumi olaraq 0 və 1-lərin birlikdə sayıdır. Çünki ikili say sistemində ya 0 var, ya 1 var. Yəni bir ədəd yaddaşda 9 bit yer tutursa, deməli bunun 0 və 1-lərin ümumi sayı 9 dənədir. Siz də 1-lərin sayını hal-hazırda tapdınız. Oldu 3 dənə. Deməli 1-lərin sayı 3 dənədirsə, ümumi də 9-dur. 9-dan deməli 3-ün çıxsaz nə olacaq? 6 dənə də sıfırlarının sayı olacaq. Yəni testin cavabı olacaq. Doğru cavabı neçə dənə sıfır var? 6. 6 dənə. Doğru cavabımız olacaq 6. Buyurun uşaqlar. Daha sonra 48 nömrəli test tapşırıq. Bir antivirus proqramlarını seçin. Polimorflar. Polimorflar uşaqlar. Viruslara aiddir. Özünü şifrələmə, kodlaşdırma, özünü kodlaşdıraraq gizlədən viruslardır, belə deyək. Viruslara aiddir. Virusların alqoritmik xüsusiyyətinə görə növlərinə. Kaspersky antiviruslara aiddir. Sonra kompanyonlar. Kompanyonlar adətən MS-DOS əməliyyat sistemi üçün yayılmış, belə deyək, yazılmış viruslardır. Troyanlar. Troyanlar təhlükəli viruslar hesab olunur və əgər Troyan virusu bir kompüterə düşübsə, digər başqa biri öz kompüterindən başkasının kompüterini idarə edir. Yəni başkasının artıq kompüterin başkasının idarəsi altına keçir. Yəni Troyanlar da virusdur. Sonra Panda antivirüslərə aiddir. Bunu da göstərəcəksiniz. Adif. Adif uşaqlar antivirüs proqramlarının bir neçə sinifləri var. Filtrlər var, müfəttişlər var, detektorlar var, həkimlər var və vaksinlər var. Adif müfəttişlərin antivirusuna aiddir. Yəni bunu da götürəcəksiniz. Doğru cavabımız olacaq 2, 5, 6. Daha sonra 9 nömrəli sual. Bir həcmi 24 megabayt olan fayl verilmişdir. Verilənlərin ötürmə sürəti 6 megabit bölünsün saniyə olan modemin köməyi ilə həmin faylı neçə saniyə göndərmək olur? Sizə həcm verilib və sürət verilib. Tənasübdə qura bilərsiniz və yaxud bir məsələdə sürət, zaman, həcm varsa, belə bir düsturdan da istifadə edə bilərsiniz uşaqlar. Həcm bərabərdir, sürət vurulsun zaman. Həmişə zaman və sürət gördünüzsə tez ağlınıza bu düstur gələ bilər. Sizdən zaman soruşur. Zamanı tapmaq üçün həcmi biz neynəyəcəyik? Sürətə bölədik. Həcmimiz bizə verilib, amma vahidlərdə diqqətli olun. 24 megabayt. Sürətimiz isə 6 megabit. İndi megabayt və megabit. Bunu necə hesablayaq? Düzdür, siz 1 megabaytı bitə çevirə bilərsiniz. 1 megabaytımız 223 bitdi. 1 megabitimiz isə 1 megabitimiz isə 220 bitə bərabərdir.
Yəni sürəti 220-sə, məxrəci də 220-yə vurub belə də yaza bilərsiniz. Amma yadda saxlayın əziz tələbələr, belə durumda daha tez də hesablaya bilərsiniz. Əgər qarşınıza megabayt megabit, kilobayt kilobit, gigabayt gigabit belə bir qarşı-qarşıya vahidlər çıxıbsa, siz buradan M-ləri silə bilərsiniz. Əslində belə deyək də loridir. Elə bilin ki, M-lər ixtisar gedir. Eyni hərfləri ata bilərsiniz. Qalır burada baytınız və burada da qalır bitiniz. Bərabər olur 24 vurulsun. İndi baytı bitə çevirin. Bir baytımız neçə bitdi? 8 bit. Vurulsun 8, bölünsün 6. 24 6-ya bölsəz 4, onu da 8-ə vursanız eləyir 32 saniyə. Və salam, bizim testin cavabı olur 32 saniyə. Və 50-ci sualımıza keçid alaq, əziz tələbələr. Deyir, uyğunluğu müəyyən edin. Sərt diskin sürəti, informasiyanın yazılış sıxlığı və ekran diaqonalının ölçüsündən söhbət gedir. İnşallah, sərt diskin ölçüsü dövr bölünsün dəqiqə ilə ölçülür. Yəni, birə uyğun olacaq A variantı. Sərt disk haqqında məlumatlar olan hissədə kitablarınızı tapa bilərsiniz. İnformasiyanın yazılış sıxlığı. İnformasiyanın yazılış sıxlığının vahidi bit bölünsün millimetr kvadratıdır. Yəni doğru cavabımız olur D bəndi. Ekran diaqonalının ölçüsü. Monitorun ekran diaqonalının ölçüsü isə düyümlardan ölçülür. Yəni olur doğru cavabımız Y variantı. 1-ə A, 2-yə D və 3-ə Y. B variantında dipi görürük. Dipi skanerdə qarşımıza çıxan ölçü vahidlərindən biridir. Skanerin ölçü şifriyyəti olaraq. Bayt isə informasiyanın həcminin vahididir. Əsas ölçü vahididir. Yəni bizə soruşulanların içində o yoxdur. Ona görə də sərt disk olur A bəndi, dövr böl dəqiqə, yazılış sıxlığı olur bit bölünsün millimetr kvadrat, ekran diaqonalı isə düyümlarla ölçülür. Məsələn, 1-ə A, 2-yə D və 3-yə. Buyurun uşaqlar, sizə hər birinizə imtahanda və inşallah növbəti sınaqlarda uğurlar arzulayıram. İnşallah hamınızın magistr adını qazanmaq arzusu ilə sağ olun.